Bakı-Dağır yol nəqliyyat hadisəsi baş verib. Sosial şəbəkələrdə Nikos Ayağı adı ilə tanınan blogger Nicat Şakirov Porsche markalı avtomobilində idarə etməni itirərək yük maşınına çırpılıb. Hadisə Bakı şəhər Heydər Əliyev prospektində qeydə alınıb. Əraziyə polis əməkdaşları və təcili tibbi yardım briqadası cəlb edilib. Qəza nəticəsində bir nəfər ölüb. Minik avtomobili yararsız vəziyyətə düşüb. Hadisə zamanı xəsarət alan 29 yaşlı Şakirov Nicat sağ yuxarı ətrafın dirsəkdən amputasiya diaqnozu ilə təbibin tabelindəki tibb müəssisəsinə təxliyə olunub. Hazırda ona zəruri tibbi xidmət göstərilir. Şəmsdan Fikrətli Elgiz Abdurrahmanlı, Dünya TV.